Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın urolog-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəklərinizdəki daşlardan pörtukan üsulu ilə tamamilə ödənişsiz icbari tibbi sığorta xətti ilə əməliyyat elətdirə bilərsiniz. 050-662-69-92 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçək xəbərlərimizə. Malariyaya son təşkilatı ilə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinin rəsmiləri görüş keçirib detalları izləyək. Səhiyyə Nazirliyində Malariyaya son təşkilatının idarə edici direktoru Kelly Willis və baş direktoru Martin Edlundla görüş keçirilib. Görüşdə həmçinin Dünya Bankının İqlim və Sağlamlıq üzrə Qlobal Proqram rəhbəri Tamir Rabi və əməliyyatlar üzrə baş mütəxəssis Səidə Bağlı iştirak edib. Qonaqları salamlayan Səhiyyə Naziri Teymur Musayev ötən il Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Azərbaycanı malariyadan azad ölkə kimi sertifikatlaşdırılmasını xatırladıb. Nazir Həmçinin cari ilin noyabrında BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ölkəmizin ev sahibliyi edəcəyini diqqətə çatdırıb. Azərbaycanda dövlət başçısının müvafiq sərəncamı ilə 2024-cü ilin Yaşıl Dünya naminə həmrəli ili elan edilməsini vurğulayan Teymur Musayev, milli və qlobal səviyyədə həyata keçirilən bir sıra tədbirlərin iqlim dəyişikliyinin mənfi təsirlərinə həsr olunduğunu bildirib. Nazir Bakıda keçirilən sağlam gələcəklərin proqnozlaşdırılması qlobal sammitinin iqlim dəyişikliyi və onun insan sağlamlığına təsirlərini müzakirə etmək üçün uğurlu bir platform olduğunu qeyd edib. Kelly Willis və Martin Edlund Azərbaycanın ölkədə malariya xəstəliyinin aradan qaldırılması istiqamətində həyata keçirdiyi tədbirləri yüksək qiymətləndirib. Onlayn sifariş verdiyiniz dərmanlar, internetdən aldıqlarınız, aptekdən heç cür həkim resepti ilə əlaqəsi olmayan dərmanların kifayət qədər sağlamlığınıza ziyanı var. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının rəsmiləri açıqlama verib. Onlar ciddi cəhdlə təkid edirlər ki, insanlar internetdən dərman alıb istifadə eləməsinlər. Birlikdə baxaq. Ümumdünya Səhiyyə Təşkilatı saxta dərmanlarla bağlı xəbərdarlıq etdi. Həkim resepti olmadan internetdən dərman almayın. Ümumdünya Səhiyyə Təşkilatı bəzi ölkələrdə ikinci tip şəkərli diabet və piylənmənin müalicəsində istifadə olunan dərmanlar növü saxtalaşdırılmış semaglutidlərə dair tibbi məhsul xəbərdarlığı edib. Xəbərdarlıq 2023-cü ildən Braziliyada, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığında və Amerika Birləşmiş Ştatlarında aşkar edilmişdir. Semaglutid sinif dərman preparatlarının xüsusilə Ozempic markalı 3 saxta partiyasına aiddir. Üst səhiyyə işçilərinə, tənzimləyici orqanlara və ictimaiyyətə bu saxtalaşdırılmış dərman partiyalarından xəbərdar olmağı tövsiyə edir deyə Üstün Əsas Dərmanlar və Sağlamlıq Məhsulları üzrə baş direktorunun köməkçisi Dr. Yukiko Nakatani bildirib. Özlərini saxtalaşdırılmış dərmanlardan və onların zərərli təsirlərindən qorumaq üçün bu məhsullardan istifadə edən xəstələr lisenziyalı həkimlərin resepti ilə dərman almaq, internetdə tanımadığı və ya yoxlanmamış mənbələrdən dərman almaqdan çəkinə bilər. İnsanlar dərman alarkən həmişə qablaşdırılmalarını və son istifadə tarixlərini yoxlamalı, məhsullardan göstərişlərə uyğun istifadə etməlidir. Yaponiyada COVID-19 qadağaları aradan götürüldükdən sonra başqa bir xəstəlik sürətlə yayılmağa başlayıb, artıq 900-dən çox insan bu xəstəlikdən əziyyət çəkir və dəhşətlisi isə odur ki, xəstəlik ölümcüldür. Ölümcül ət yeyən bakteriya xəstəliyi sürətlə yayılır. Streptokok toksik şok sindromu kimi tanınan xəstəlik COVID dövründəki məhdudiyyətlərin aradan qaldırmasından sonra Yaponiyada kütləvi yoluxmalar qeydə alınır. Milli Yoluxucu Xəstəliklər İnstitutunun məlumatına görə Yaponiya bu il iyunun 2-sinə 977 yoluxma hadisəsi qeydə alınıb. Streptokok toksik şok sindromu adətən uşaqlarda şişlik və boğaz ağrısı kimi daha az şiddətli simptomlarla nəticələnir. Bundan əlavə
bu sindrom ağrı, şişlik, qızdırma, aşağı qan təzyiqi, toxuma nekrozu, tənəffüs çatışmazlığı, orqan çatışmazlığı və hətta ölüm də daxil olmaqla ağır tibbi fəsadlara səbəb ola bilər. Qeyd edək ki, 50 yaşdan yuxarı insanlar risk altındadır. Baş vermiş hadisəyə cavab olaraq, Hong Kong səlahiyyətliləri Yaponiyaya səfər edənlər üçün səyahət tövsiyələri verib, səyahətçiləri yüksək şəxsi gigiyena standartlarına riayət etməyə və hər hansı yaralara qarşı sayıq olmağa çağırıb. Heç olubmu ki, küçədə kimsə sizə yaxınlaşıb, öpüşüb, görüşüb, amma siz baha-baha qalmışsınız və bu adamı heç cür xatırlaya bilməmişsiniz. Sən demə, bu xəstəlik imiş. Əvvəllər düşünülürdü ki, bu xəstəlikdən əziyyət çəkən insanların sayı dünyada hardasa 2%-dir. Lakin məlum olub ki, hazırda dünyada hər 33 nəfərdən biri məhz bu xəstəlikdən əziyyət çəkir. İnsanların üzünü yadında saxlaya bilmir. Çox maraqlı bir araşdırmadır, birlikdə izləyək. Tanışlarınızın, keçmiş kollegalarınızın üzləri yadınızdan çıxır. Amerika Birləşmiş Ştatlı elm adamları müəyyən edib ki, hazırda prosopagnoziya və ya üz agnoziyası adlanan və insan üzlərinin yadda qalmaması xəstəliyi geniş yayılıb. Üz agnoziyası insanın tanıdığı üzləri ayırt edə və ya yad sifətləri ayırt edə bilməməyidir. Xəstəlik insanın iş-həyat aktivliyinə və iş potensialına mənfi təsir edə və məhdudlaşdıra bilər. Əvvəllər hesab olunurdu ki, bu pozuntu dünyada 2-2,5% insanda var. Harvard Tibb Məktəbində və Boston Səhiyyə Sistemində təhqiqatçılar tərəfindən aparılan bir araşdırma isə 33 nəfərdən biri üz agnoziyasından əziyyət çəkir. Araşdırma kortekstə dərc edilib. Ekranda gördüyünüz bax bu cihaz vasitəsilə ürək toxumalarını bərpa etmək mümkündür. Elm dünyası təbii ki şokdadır. Birlikdə baxaq. Ürək toxumasını bərpa edən kosmik saç qurutma maşını haqqında eşitmisiniz? Təhqiqatlar göstərir ki, bu cihazdan gələn yumuşaq elektrik dalğaları bypass əməliyyatından sonra xəstələrin ürək toxumasını bərpa edə bilər. Avstriyada 63 nəfər üzərində aparılan araşdırma bu müalicəni alanların daha çox yeriyə biləcəyini və ürəklərinin daha çox qan pompalaya biləcəyini göstərib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə, hər il 180 milyondan çox insan ürək çatışmazlığı ölür. Böyük bir qrup insan üçün bu, ürəyin əzələlərini itirməsi və kifayət qədər qan pompalaya bilməməsi ilə əlaqələndirilir. Avstriyalı təhqiqatçılar bildirir ki, bypass əməliyyatından qısa müddət sonra yumuşaq səs dalğaları tətbiq edərək zədələnmiş toxumanın özünü bərpa etməyə çalışır. Bugün dünyada beynəlxalq yoga günüdür. Bildiyimiz kimi, yoga ilə məşğul olan insanlar həm fiziki olaraq daha sağlam, həm də psixoloji olaraq daha sakitdirlər. Bunun səbəbini isə bizə mütəxəssis izah edib. Gündəlik meditasiya ömrü uzadır, psixoloq İradə Hüseynova cavablayır. Yüzdən çox tibetli rahib kosmosda meditasiyadan istifadə etmək üçün təhqiqata cəlb olunub. Beynin elektrik fəaliyyətinin öyrənilməsində iştirak edən rahiblər buddizmin ruhani lideri Dalai Lamanın dəstəyi ilə seçilib. Professor əlavə edib ki, təhqiqatlar Hindistanda akademik Svetoslav Medvedevin rəhbərliyi ilə aparılır. Onların 2025-ci ildə tamamlanacağı gözlənilir. Təhqiqatlar bu ilin yayında Roskosmos ilə bağlanmış hökumət müqaviləsi çərçivəsində aparılır. Bundan əlavə alimlər gündəlik yoga və meditasiyanın ömrü uzada biləcəyini müəyyən edib. Bununla bağlı STV xəbərə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin psixoloqu İradə Hüseynova danışıb. Yoga isitmə hərəkətlərdir. Yoga hərəkətləri insanın bədənini açır. O kilitlənmiş o şeylər açır mərkəzi sinir sisteminin fəaliyyətinə, maddələr mübadiləsinin inkişafına. Dalınca gəlir nəfəs. Nəfəs bitdikdən sonra gəlir meditasiya. Bu üç kompozisiya bir arada insanın psixosomatik xəstəliklərinə, ağlına, idrakına, ağıl, ruh, bədənin vəhdətidir.
Bu üç prosesin birlikdə həyata keçirilməsi insanın ağlının, ruhunun, bədəninin vəhdəti, birliyi, harmoniyasıdır. Amma maddi bədənə bağlanmaqla, insan özündən ayrılmaqla, bu texnikaları etməmələrlə bunu pozur, emosionallıq yaranır. Emosional pozuntu yarananda insan ağlını itirir, insan hissləri ilə hərəkət eləməyə başlayır, səhv qərarlar verir. Psixoloq yoga və meditasiyanın həm fiziki, həm də psixoloji faydalarının əhəmiyyətini xüsusilə vurğulayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə daha çox tibblə bağlı məlumat əldə edə bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitalıdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.